Hörmətli izləyicilər, Heydər Parkının tam olaraq qarşısı 50 metr məsafədə sizə yeni bir mənzil təqdim edəcəm. Dəyəri ilə çox aşağı qiymətə təklif edilir bu mənzil. Bazarda rəqibləri ilə çox böyük ölçü və qiymət fərqi var. Giriş qapısı bu hissədədir. Girişin solunda təxminən 1 metr 20 santimetr dərinliyində, bu hissəsi isə təxminən 1,70 dərinliyində böyük bir boşluq var. Rahatlıqla giriş mebeli yığdıra bilərsiniz. Çox gözəl girişi var. İkinci mərtəbədə yerləşir. Sağda hamam otağı, daha sonra yataq otağı, burada isə zal yerləşir. Heydər Parkının yanındadır. 2 nömrəli məktəbə, 1 nömrəli məktəbə, bütün növ infrastruktura yaxın məsafədədir. Bir daha vurğulayıram, Heydər Parkına 50 metr məsafədədir. Marşrut da cəmi 50 metr məsafədən keçir. Xırdalanın tam mərkəzi, ipotekaya yararlı bir mənzil. Mətbəxlə zalın arası bax bu şəkildə sürgülü şüşə ilə kəsilib. Burada mətbəx yerləşdirilib. Nəzərinizə çatdırım ki, bura eyvan sahəsi deyil. Zalın başından, otağın başından kəsilib və belə bir mətbəx düzəldilib. Bir otaqdan iki otaqlıya düzəldilmədir. Və nəzərinizə çatdırım ki, yüksək tikinti keyfiyyətinə malikdir bu bina. Digər binalardan həm yerləşməsinə görə, həm tikinti keyfiyyətinə görə fərqlənir. Həm də bu mənzil, bir şey də vurğulayım ki, bu binada sahələr içdən içə ölçülüb. Yəni 56 kvadrat metr bu mənzilin daxili sahəsidir. Burada isə geniş yataq otağı var. Otaq ölçülərinə görə, yəni bax bu mənzilin rəqibləri ilə müqayisədə bu mənzilin içdən içə hesablandığına görə otaq ölçüləri çox böyükdür. Qarşısında açıq eyvan var, böyük bir eyvan sahəsi var. Təxminən 1,40-ın neçə metr olar bu? 3 metr 50 santimetrə bax belə bir eyvan sahəsi var. Mənzilimiz budur. Qazı, suyu, işığı, kupçası, 2 lifti var. Heydər Parkının qarşısında yerləşir. İpotekaya yararlıdır. Qiyməti 108 min manatdır. Sizin də satışda əmlakınız varsa müraciət edin. Satışında yardımçı olaq. Sağ olun, salamat qalın.